Mənə nə qədər övladlar olub ki, gəlib şikayət ediblər. Məsələn, övlad gəlib mənə şikayət edir ki, misalda mən məsələn hicaba riayət eləmək istəyirəm, anam qoymur. Ana, niyə qoymursan? Allah onun səadətini o cür nə qərar verib. Sən deyirsən ki, yox, mən fikirləşirəm, birdən belə olsa xoşbəxt olmaz. Xoşbəxt eləyən sənsən. Səadəti bəxş eləyən sənsən. Niyə qapısını bağlamısan balavın? Buna görə cavab versən Allah bilirsən. Bunun bəlası var, bunu bil. Elə dünyada gələcək bunun bəlası. Bunu anla. Nifrət eləmirəm mən sənə, mən səni heç tanımıram. Bir nəfərlə danışmıram, ümumi danışıram. Amma sən dinlə məni, sən. Düz iş görmürsən. Anadırsa ana, atadırsa ata. Bəzi kişilər öz həyat yoldaşını qoymur. Allahla keçib qabaqlarına. Fəzənu bi hərbin min Allah. Quranda ayə var, Allahla müharibə edir.